Xəbərçiyə baxırsınız. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan yeni hökumətin formalaşdırılması ilə əlaqədar çıxışında bəyanat səsləndirib. O, azlıq təşkil edən hökumətin ölkədə problemlərin öhdəsindən gələ bilməyəcəyini etiraf edib. Erdoğan qeyd edib ki, hökuməti formalaşdırmaq mümkün olmazsa yeni bir seçki keçirilməlidir. Bir azınlık hükümetinin Türkiye'nin sıkıntılarına çare olamayacağı kanaatindeyim. Anayasanın verdiği yetkiler çerçevesinde ve milletimizden aldığımız güçle Türkiye'nin bu dönemi ya yeni hükümeti kurarak ya da kurulmaması halinde seçime giderek ama en sıkıntısız, en hasarsız şekilde geçirmesini inşallah sağlayacağız.